Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Tələ bizləri əfveləsin. Uca Allah Tələ qəlblərimizə hər zaman rahatlıq versin, dünya həyatını bizim üçün rahatlaşdırsın. Gözəl bir söz oxudum. Qat tasqunu qasran və tadiq bikəl hayat. Ola bilərsin sarayda yaşayasan, amma həyat sənə dar gəlsin. Və qat tasqunu juhran. Amma sən balaca bir dar bir yerdə yaşayasan, və yaşrahu llahu sadraq, amma qəlbin geniş olar. Allah qəlbinə rahatlıq verək. Qad yakun lek ikhvatun və tayish vahidan. Sənin dostların qardaşdan olar, amma özünü tək hiss edəsən. Vaqat takunu vahidan və havlak ikhva. Amma bəzən görürsən, insan tək olar, amma ətrafında dəyərli müsəlman qardaşları olur ki, ona yardım edirlər. Yəni Allahı bel bağla. Allah Təala sənin qəlbinə rahatlıq verməsə, heç zaman rahatlı tapa bilməsən, saraylarda yaşasan belə, bütün dünya sənin olsa belə insanlar vardı ki, hər şeyi var, bütün dünya nemətləri, amma gedir intihar eləyir, qəlbi rahat deyil. Çünki Allaha bağlı deyil o qəlb. O qəlb ət parçası Allaha bağlıdsa, o əzab içərisindədir, daimi əzab içərisindədir. Amma sən soruş qəlbini aldı, qəlbi Allah'a bağlı olanlar, Allah'a dua edənlər, gecə namazı qılanlar, Allah üçün göz yaşı tökənlər, əlini açarkən Allah'a dua edərkən göz yaş tökənlər, o qəlblərindəki o fərəh, o sevinç bütün dünyanı da versən o dəyişməzdir. Həqiqətən də belədir. Əaẓamu faqrin və əşrau faqrün və ağnā faqrün an əzəmətli faqırlıq, ən şərəbli faqırlıq huvel faqr ilallah, Allah Taala'ya Sən möhtac, fağır olduğunu dərk etməyidi. Allah təala buyurur: "Ya yəhənnəs, ey insanlar, entumul fuqara ilallah. Siz Allaha möhtacsınız, fağırsınız Allahın rəhmətinə. Vallahu wal-ghaniyyul-hamid. Allah özü zəngindir, həmdlərə, təriflərə layiq olandır. O zaman qəlbini Rəbbinə bağla." Həqiqətən də gözəl bir söz. Allah təala bizləri bağışlasın, əfv eləsin. Allah Quran-ı Kərimdə buyurur: "Va in min şey'in illə indena khazainuhu." Hər bir şeyin xəznəsi dərgahımızdadır, Allah dərgahındadır. "Va ma'nuzilu illə biqadarin ma'lum." Ondan ancaq lazımı qədərini endirərik. Yəni cəmiu niyatukum mawjudatan fi's-sama'. Bütün sənin istəklərin, arzuların səmadadır əslində, Allah dərgahındadır. Ancaq orada istənirə biləstəğfar Allah təaladan bağışlanma diləməklə onları əldə ilə. Yəni yağış günü başına yağsın. İstighfar bağışlanma diləmək, dua, həmçinin peyğəmbərimiz sallallahu əleyhi və səlləmə çoxlu salavat duası deməklə Rəbbinə qayıt. Baxın Musa əleyhissalam Allah təaladan deyir ki, mən səni görmək istəyirəm. Yəni bu dünyada bu dünyada Allah təalanı heç kimsə görməz. Möminlər axirətdə görəcək. Allah təala nə dedi? Falanma tecəllə cabbahul lil cəbali cəələhu dakkā. Allah təala dedi ki, dağa bax. Allah təala dağa təcəllü etdi. Dağ deyir, paramparça oldu, yerin dibinə girdi. Musa əleyhissalam nə etdi? Huşunu itirdi. Ayyu a'zamu azamətun a'zama min Allah? Allahdan daha əzəmətli bir şey varmı? U ayyə qudrətin akbar min qudrəti Allah? Allahın qüdrətindən böyük qüdrət varmı? Əlbəttə ki, yox. Ona görə də fe təvəkkəl əleyhi, sən Allah'a sığın, ona etimad et və ona güvən, ondan yardım dilə. Allah təala bir şey ol deyəndə olur. Subhana, hər şeyə qadir. Lə iləhə illə əntə subhanək, innə künnə minəz zəlimin. Sən paksan, müqəddəssən, bizlər isə öz nəfsimizə zülm etmişik günahlarımızla. Allahummu bağışla bizləri, əfvelə bizləri. Dualarımızı Qabul elə əy ey Rəbbimiz. Ey Rəbbimiz, səndən diləklərin, duaların, müvəffəqiyyətlərin, əməllərin, savabların, həyatın, ölümün ən xeyrlisini diləyirik. Bizi möhkəm və sabit qədəm ilə ey Rəbbimiz, bağışla bizləri, əfvelə bizləri. Bizi əxlaqsızdan, pis istək və etrəslərdən, ədəbsiz əməllərdən və pis xəstəliklərdən qoru. Bizi ruzilərdin, ruziləndirdinlə qənaətləndir və onu bərəkətlə ilə hər bir itirdiyimizin əvəzinə daha da xeyrlisini bəxş eylə. Ey Rabbimiz, səni zikr etmək, sənə şükr etmək və sənə layiqincə ibadət etmək üçün bizlərə yardım elə. Bu acizlərə bütün rəhmət qapılarını aç, sən bizləri Ramazan ayına qovuşdur ey Rabbimiz. Sən bizim bu gözəl vətənimizi qoru fitnələrdən, fəsaddlardan, vəkir düşmənlərin hilələrindən. Amin.